Sabirabad rayonunun sakinləri isə kənd arası yolları bərbat halından giləylənirlər. Kəndin yolları yağışlı, qarlı havalarda keçilməz olur. Rayon mərkəzindən 40 kilometr məsafədə yerləşən Hacıbəbir kəndinin mərkəzi yolu hələ 2016-cı ildə asfaltlanaraq sakinlərin istifadəsinə verilsə də onların sevinci çox çəkmədi. Aradan 2-3 il ötəndən sonra 12 kəndi birləşdirən yol dağılaraq tamamilə yararsız hala düşdü. Kənd sakinlərinin əksər problemləri kənd arası yolların bərbad olmasına bağlıdır. Kənd sakinlərin sayısına pul yığılır, yola qridir çəkilir. Onun sayısına indi ki gedib gəlir. Birazdan ki şehrimə nəmişlik düşəndən sonra gedib gəlmək mümkündür. Buradan xəstəxanaya Şirvana getmək üçün taksi çağırırıq. 10 manat veririk, yaxın durmuyor. Deyir 15 manat. Məcburuq 20 manat da verək. Uşaq dünyaya gəlir. Bunu xəstəxanaya aparmaq lazım. Xəstəmizin üstünə təcili yardım gələ bilsin. Ümumiyyətlə, kənddən çıxanda heç olmasa əl-ayağımız quru çıxaq da biz də cəmaat kimi də. Kənd daxilində avtomobillər hərəkət edərkən ətrafı toz torpaq bürüyür. Bu da sakinlərin haqlı narazılığına səbəb olur. Payız qış aylarında isə bu yollar demək olar ki, həm avtomobillərin, həm də piyadaların hərəkətinə çətinliklər yaradır. Sabirabad rayonu yol sardan çox problem çəkir. Həm kənd yolları, həm də ümumi yollar. Bu barədə dəfələrlə müraciət olunur. Azərafda yola, ərazi üzrə, icra. Eyni sözləri deyirlər. Yəni, eyni vəd, eyni söz. Heç elə çıxamırıq. Dedik, gəlir çətindir. Yəni, maşınlarımız da xarab olur, toz içində batırıq. Geyinib bir yerə çıxırıq, dedib ora çıxınca əlimizdə paltar da batır. Biz rayona, şəhərə çıxa bilmirik. Həqiqətən elə də, belə bərbat vəziyyətlərdir yollar. Hacıbəbir kəndində mövcud yol problemi ilə bağlı Nizami Bələdiyyəsi ilə əlaqə saxladıq. Bələdiyyə sədri Qeyrət Şükürov şifahi olaraq bildirdi ki, Hacıbəbir kəndinin daxili yollardan hazırki vəziyyəti onları da narahat edir. Bələdiyyə sədri onu da vurğuladı ki, kəndarası yolların əsaslı təmiri istiqamətində layihə planı hazırlanılır və yaxın zamanda həm Hacıbəbir kəndinin, həm də bələdiyyənin ərazisində olan bir neçə kəndlərin yollarında əsaslı təmir işləri aparılacaq. Yaqub Mehdioğlu, Aytən Şükürova, Space Xəbər, Sabirabad.